Cənubi Koreyada yeni növ koronavirusa daha 76 nəfər yoluxub. Qala News.com saytı xəbər verir ki, bu barədə Koreya Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzlərinin birliyi məlumat yayıb. Ölkədə koronavirusa yoluxanların ümumi sayı 9037 nəfərə çatıb, onlardan 120 nəfəri ölüb. Məlumata əsasən ən çox yoluxma halları Daegu şəhərində qeydə alınıb. Ölkənin paytaxtı Seulda isə koronavirusa 4 nəfər yoluxub.